AOD və DOC bucaqlarının tənbölənləri arasındakı bucağın qiymətini tapın. AOD bucağı. Burada 3 dənə bucağın cəmi birlikdə bizə 180 dərəcə verməlidir. Əgər biz 152 üstə gəlinsin DOC-ni bir alfa, BOC-ni də bir alfa ilə işarə etsək, bu cəm üçünü bir yerdə 180 verməlidir. Buradan 2 alfa bərabərdir 180 dərəcə çıxılsın 52 dərəcə. 2 alfa bərabərdir 180-dən 52 çıxsaq qalar 128 dərəcə. Alfa da bərabərdir 128 dərəcə bölünsün 2, yəni 64 dərəcə. Və bizdən bu bucaqların DOC və AOD-nin tənbölənləri arasındakı bucaq tələb olunur. Şəkil çəkək. Deməli, biri 52 dərəcədir. Digər ikisi bir-birinə bərabər və 64-64-dür. AOD-nin tənbölənin qeyd edək. AOD bucağının tənböləni olacaqdır 52-nin yarısı. Yəni 52 bölünsün 2, 26 dərəcə. Və bura oldu 26 dərəcə. Digər tərəfdən DOC bucağının tənböləni. DOC-nin də tənböləni 64-ün yarısı olacaq 32 dərəcə. Yəni burada 32-dir. Bizdən tələb olunur bu iki bucaq tənbölənlər arasındakı bucaq. Yəni 26 ilə 32-nin cəmi. 26 üstə gəlinsin 32 bərabərdir 58 dərəcə.